Azərbaycan Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəsilə Qarabağda yaşayan erməni sakinlərin tibbi məqsədlər üçün Laçındakı sərhəd buraxılış məntəqəsindən keçidinə və zəruri tibbi ləvazimatların təchizatına imkan yaratmağa hazır olduğunu dəfələrlə bəyan edib. Yayılan görüntülər rəsmi Bakının vədinə sadiq olduğunu göstərir. Onu da göstərir ki, Ermənistan siyasi rəhbərliyinin Qarabağda yaşayan erməni sakinlərin dırnaqarası hüquq və təhlükəsizliyi məsələsindən sui-istifadə edərək Azərbaycana qarşı planladığı qarayaxma kampaniyası fiyaskaya uğrayıb. Aprelin 23-də Laçın yolunda sərhəd buraxılış məntəqəsinin quraşdırıldığı gündən etibarən Qarabağda yaşayan yüzlərlə erməni sakinin bu yoldan keçidi şəffaf və təhlükəsiz şəkildə təmin olunub. Heç kim iddia edə bilməz ki, ermənilərin keçidi zamanı hər hansısa süni bir maneə yaradılıb yaxud onlara qarşı nəzakətsiz davranış sərgilənib. Bunun əksinə yayılan video görüntülərdə sərhədçilərimizlə erməni sakinlər arasında normal ünsiyyətin qurulduğu müşahidə edilib. Əlbəttə ki, bu görüntülər mahiyyət etibarilə Ermənistanın Azərbaycan əleyhinə apardığı bütün təbliğat kampaniyasını alt-üst edirdi. Belə olan halda qarşı tərəf təxribatı əlatmaqla ərazinin təhlükəli olduğu rəyini formalaşdırmağa cəhd etdi. Biz ali canablıq nümayiş etdirərək hal-hazırda yolun açılmasına etiraz eləmirik və humanitar məqsədlərlə burada həm xəstələrə dava dərman, həm onların oradan gediş-gəlişi təmin olunur, Azərbaycan tərəfindən təmin olunur. Əgər yeni bir təxribatlar törədiləcəksə, təbii ki, biz eyni addımlarımızı atacağıq. Azərbaycanın həyata keçirdiyi təhlükəsizlik və istintaq tədbirləri ilə əlaqədar Laçın sərhəd buraxılış məntəqəsinin fəaliyyətinin müvəqqəti olaraq dayandırılması Ermənistan siyasi rəhbərliyi tərəfindən beynəlxalq ictimaiyyətə blokada kimi təqdim olundu. Hətta bu oyunu davam etdirmək məqsədi ilə özlərini erməni sakinlərin nümayəndələri kimi təqdim edən şəxslər Azərbaycanın zərurət olduğu təqdirdə sakinlərə yardım etmək təkliflərindən belə imtina etdilər. Bəs görəsən, sabah Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında baş tutması planlaşdırılan Vaşinqton görüşündə Ermənistan nümayəndə heyəti bu məsələni gündəmə gətirməyə cəhd göstərəcəkmi? Ermənistan tərəfi yenə də həmin üç tərəfli görüşdə ermənilərin hüquq və təhlükəsizliyin təminatı, Laçın yolunda humanitar böhranın yaşanması kimi məsələləri masaya gətirərək sabotaj cəhdlərinə meyl edəcəkdir. Ceyhun Bayramovun Beynəlxalq Qırmızı Xaç Komitəsinin sədrinə Ağdam-Xankəndi yolu vasitəsilə ermənilərə tədarikin çatdırılması, təklifinin irəli sürülməsi hesab edirəm ki, reinteqrasiya prosesinin başlanğıcıdır. Nəticə etibarilə Laçın sərhəd buraxılış məntəqəsinə dair yayılan son görüntülər beynəlxalq platformalarda özlərini Qarabağda yaşayan erməni sakinlərinin dırnaqarası himayəçiləri kimi göstərənlərin məkirli planlarını ifşa etdi. Pərvin Muradzadə, Sənan Kərimli, ATV Xəbər.